şeyə deyirdi nənələri. Hə, buna deyirdi baba. Deyib, ha, buna deyirdi baba. O var, saqqallı. Məşədi batır o. Yoxsa buna deyirdi baba, yox, o sən deyirdi baba. Əli, burada baba var. Burada da baba var. Hansı babadır, Tori? Hansı baba? Babadır o. Yoxsa bəlkə deyir baba mənə şarab? Bilmədim dayı, dünən qışqırdı baba. Məli aşağı düşəndə Tori ilə. Cavab, bizə belə incisəsinə baxır ki, görəsən, bu niyə belə əziyyət çəkir? Və yaxud da bəlkə birinci dəfə də gördülər ki, bundan necə istifadə eləmək lazımdır ləkanlardan. Kimdənsə xahiş etsən, qardaş, bunu götür də, aparır. İstifadə qaydası. Bilirsiniz də bura aradır. Bura buradır. Kukla teatrının keçidi. Siz mənə deyin. Nə vaxtsa buradan uşaq arabasına keçmişsiniz yoxsa yox? Keçmişsinizsə, necə keçmişsiniz? Aşağıda yazarsınız. Sənə safravaj deyinirlər bunlar. Sənə görə gəlirlər. Üzü göstərmişsən bunlara. Hı? Street dogların sevimlisi Tony. Kaçır. Bizi kışkırıp kışkırıp kaçır. Bravo Zee. Para gidiyorsun. Para. Canım. Şimdi yiyelim. Trunken, selam. Neymişsin bunu? Hey, sizi de onu. Bunu hoş değilsen. Cəmat yemək yiyir və o pişit yiyir. Gələ, pişit yiyir. Necə eləyir? Cəm elə, cəm elə. Yavaş başın dəyər. Başın dəyər. Başın bomba olan. Tadi. Halo. Dedim, başından ehtiyatlı ol, ona bak. Mənim ehtiyatlı balam. Oy, yavaş, oy, yavaş. Dam, dam. Dəydi başı. İki dəfə. Baxım, baxım başına. Gəl bura baxım. Göstər, hara dəydi. Gəl baxım, ehtiyatlı. Baxım başına. Görüm yerindədir. Görüm, baxım. Heç nə olmadı ki, hara dəydi. Göstər mənə. Getdi şikayətə. Üç dəyə başım dəyib. Hara dəydi başı? Üç dəyə başı dəyib. Daha haralara dəyməyib. Hara göstər mənə hara dəymişdi. Nə var orada? Get bax. Kim var orada? Kim? Kim var? Çağır gəlsin. Çağır. Dayda? Gölümdə. Gəlməzdi. Sən aparardı ondansa. Bəli. Hansını istəyirsən? Hansını? Dayda? Dayda var burada. Hansı istəyirsən? Bu nənədir, bax, nənə. Nənə. Nənə pəndirdə çörək pişirir. Gördün?
götürdü. Kimdi? Nənə. Uş nənə maç elədi, çox sağ ol. Nənə çevindik zaman maç elədi. Başqa nə var burada? Bir yamın qoyun başqa. Baxın, gülüm. Qadını göstərsəmizdən yapış, qoyaq gülümü gidək. Geçən, hamısı geçən. Bu xalçadır, bana xalça. Xalça mı? Bu da maç elədi, yapış. Olsun, səndən çox razıq. Gidək. Gidək, yəni, nənə bizi gözləyir. Çağın. Necədir? Ciz? Belə? Ciz olanda necə eləyirik? Sonra yiyirik. Artıq soyudu. Dadına baxırsan? Lələ ehtiyadır burada bax. Dadına baxırsan? Bax. Nay? I'm not afraid to die.